xəstəxanadan ki, beyin başına vurulan zərbələr məsələn travma oldu. Və biz təsəvvürən biz nə edirik? Biz düşündük ki, bu bir təxribatdır və valideynlərlə polis səs müştərək işləyirlər. Bu fakt artıq. Bunun göstəricisi sübutdur bu. Və biz bu valideynləri məhkəməyə verək. Anama fiziki təsir elədiyi üçün. Və ona dedilər ki, uşaqlar dedi ki, məhkəməyə verin, sübut üçün verin. Onlar heç nə edə bilməyəcəklər. Onlar arxasında duran qrup qüvvələr imkan verməyəcək onlara hər hansı bir cinayət işləsin. Çünki onlar gözü qorxacaq onlar. Keçmiş polis rəisi Şirzad Əskərov Nərmin Quliyevanın ailəsi ilə birlikdə bizə qarşı təxribatlara əl atmışdılar. Bu sözləri Kanal 13-ə müsahibə verən, azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun qardaşı Adil Süleymanov deyib. Bu barədə video faktları canlı yayım zamanı təqdim edən Adil Süleymanov evlərinin qarşısına gələn polis maşınının ardınca mərhumun ailəsinin onlara hücum çəkdiyini bildirib. Hətta hadisədən 2 saat əvvəl vəkilimiz bizə zəng edib bildirdi ki, ona verilən məlumata görə guya biz kənddə Nərminin ailəsi ilə böyük bir dava yaradıb dövlət əleyhinə çıxışlar edirik. Halbuki hər şey quraşdırdığımız kameralar tərəfindən qeydə alınırdı deyə Adil Süleymanov əlavə edib. 2020-ci ilin iyun ayının 7-si günü idi. Video kameradan xatırladım, orada bayaq sizə göndərdim. Demək, məsələ nə cürdür? Mən sizə bir şifahi, mən onu sizə deyim əvvəli, sonra onu göstərərik. Deməli, mənə vəkil tərəfindən zəng gəldi ki, vəkilimiz Əlbu müəllim tərəfindən zəng gəldi ki, Adil, sizin evin qarşısında siz böyük dava yaratmışsınız. Siz bizim tərəfdən, bizim valideynlərimiz tərəfindən böyük dava yaradılıb. Və dövlət əleyhinə, eyni bu cürə deyir, dövlət əleyhinə çıxışlar edirsiniz, bu şəkildə. Dedim, Əlbu müəllim, belə bir şey yoxdur. Zaten həmin dövrlərdə bizə də çox yerdən deyirdilər ki, əşi, hər dövlətin əleyhinə danışın, dövlət haqqında belə danışın. Bizə deyir, qardaş, bu dövlətin problemində məmur problemi var. Burada farklı məmur saxtakarlığı var. Dövlətin marağı nədir ki, ilkin tutsun? Şəxsən, dövlətin adından danışmıyor, dövlətin marağı yoxdur, burada məmurun problemi var. Və biz də bu yöndə istiqamət daim istəyirlər ki, bu barədə biz bizi konkret o dövlətin istəməyən şəxslər kimi çıxardılar. Bugün bu qələmə də verirlər. Bir ara YouTube-da da rəylərdə bəzi şəxsi insanlar var ki, onlar bu cinayətlə xəbər olan insanlar var ki, bunlar görsənir orada kim rəy yazmaq. Kim düşünürsünüz ki, sizi belə yönləndirmək istəyirdilər? Mən faktı deyim, sübut deyim. Baxın, elə birbaşa burada polis səhəsində barmaq olun, sizə sübutunu deyiniz. Və mən dedim ki, belə bir şey mümkün deyil, yoxdur olsa mənə deyərdilər. Sonra bir 5 dəqiqədən sonra Əlman Əmniyyə zəng elədi ki, Adil, sizin bəlkə xəbəriniz yoxdur, sizin evin qabağında dava gelir. Dedim, Əlman müəllim, belə bir şey yoxdur, qoy mən zəng edim, soruşum. Mən zəng elədim, soruşdum, dedilər, elə bir şey yoxdur. Əlman müəllim də zəng elədi ki, üçüncü dəfə zəng elədi, mənə artıq doğrudan heyrətlənmiş şəkildə zəng elədi ki, mən göstərən ki, Əlman müəllim aladıram və Əlman müəllim, deyəsən, sən mənə yalan danışdın, orada doğrudan dava gelir. Bak, görürsün, polis maşınları saxlayın, deyə, bax, o şəkildə saxlayın və sizin evin qabağına dava gelir. Dedim, Əlbun müəllim, belə bir şey mümkün deyil, mən zəng elədim, bayaq da soruşdum, və zəng elədim qohumlarımıza oradan, ondan sonra, dedim, bizim evin qabağını videosunu çək, göndər ki, sübutla, danışa-danışa çək ki, bax, bizim evin qabağıdır, burada dava gedir, bir kəndin mərkəzini də çək, bəlkə doğrudan bizim xəbərimiz yoxdur, başqa bir dava gedir, elə bilər biz tərəfindən olur. Və həmin oğlu bir yarım saat müddətində kəndin mərkəzində, evimizin qabağında çəkdi, yarım saat müddətində bizə göndərdi, yarım saat, təxminən bu şəxs yarım saat çəkdi. Və bizə göndərdi ki, mənə, adım, belə bir şey yoxdur, mən də Əlbun müəllimə göndərdim. Və göndərin, dedim, Əlbun müəllim, bax, bu da sübutdur. Təxminən o hadisə, həmin video çəkilmiş, 15 radələr orada, saat 3 radələrində. Dedim, Əlbun müəllim, bunu sizə kim deyib ki, bizim evin qabağına dava gedir? Dedi ki, Nadir müəllim Mirzəyev. Yəni, istintakın yenə bəyək həmin ki, qrup rəhbəri. Özə o da heyrətlənib, o da inandırıcı, o da inanıb ki, doğrudan dava gedir. Dedi, yox, artıq bu saxtalıqdır, burada bir təxribatdır, nədirsə, bu nədirsə bizə şər atırlar, belə bir şey yoxdur. Böyle bir dava yoxdur. Təsəvvür eləyin ki, burasını da deyim sizə, hadisədən sonra bizim gördüyümüz məqamlara görə, bizim başımıza gələn bu oyunlara görə, dəfələrin deyimizə təzik olundu, valideynlərimiz özünə dəfələrin atamada, anamada fiziki təzikləri edirlər, hədə qorxu gəlirdilər dəfələrlə və hətta deyirlər ki, sizin oğlunuz elə bir hadisə törədib deyiləsi mümkün deyil, təcavüz faktına görə, Allah şahid dəfələrlə bunu valideynlərimizə deyirlər. Və biz də digər məlumatlar da aldıq, yenə saxtalıq etmək istəyirlər. Aldığımız məlumata görə Nərmin Quliyevan sırrasında polis səhs tərəfindən tapılıb və bizim həyat atmaq planı var imiş, belə bir məlumat aldıq. Və biz də qərara gəldik kamera qoyaq. Təhlükəsizlik. Təhlükəsizlik kamera qoyaq. Artıq onu, 8 dənə kamera yerləşdirdik və o kameranın bir də küçədə oldu. Və gördüyünüz kimi necə olursa, mənə gələn zəngdən 2 saat sonra, orada saat var, 16:42-də saat göstərilib. Deməli, bizim evin qabağına gördüyünüz kimi, orada yaşıl maşın var, Niva, görürsünüz, o da polisin maşınıdır. Bəli. Burada o, bəli, yaşıl maşın, bəli, yaşıl, mülki maşın, polis maşınıdır, o gəlir sonra əvvəl. Sonra da arxasında
postpartum xidmətinin maşını gəlir. Gördüyünüz kimi orada var. Baxın görəcəksiniz. Və gəlir həmin hadisədən 2 saat sonra bizə gələn məlumatdan sonra. Getir bizim evin yanına qabağa biraz keçir, dayanır orada. Bax görürsüz, bax, bu polis maşını gələndə də Niva markalı maşından da bir nəfər düşür, polis maşınına tərəf addımlayır. Təsəvvür edin, hələ sakit göz bizim evin qabağında heç bir sakitsiz, heç bir problem yox, sakitsiz. Polis maşını keçir o tərəfə. Baxın, aradan 1-2 dəqiqədən sonra artıq qızın valideynləri bizim üzümüzə hüzün keçirir. Burada görüntülərdə var da. Var görüntüləri, görəcəksiniz. Bax polis maşını keçir, dayanır, görürsüz. Hə. Bir müddətdən sonra görəcəksiniz gəlirlər. Yaxşı, belə bir sual çıxır ortaya. Belə olan halda 2 saatdan sonra bizim evin qabağında onların bizə hücum çəkəcəyini hardan bilə bilərdilər? Bu bir təşkilatçılıq deyilmi? Bu bir təxribat deyilmi? Özdə yanvar ayında ilkin tutulub, aradan 7 ay keçəndən sonra. Bax, görəcəksiniz hadisədə. Və özdə çox laqeyd şəkildə polislərin davranışını görürsünüz, sanki onlara tapışdıq verilib ki, çox da müdaxilə eləmir. Bu gələn adamlar bunlar. Artıq bəli, orada görəcəksiniz, artıq birazdan dava. O polis hardan bilirdi ki, bizim evin qabağında dava olacaq? Gəlib keçiblərdə qarşı. 2 saat əvvəldən də sizə bu barədə məlumat verdi. Bununla bağlı bizim əlimizdə sübutlar var. WhatsApp-da həmin tarixin saatları da var. Əmr oğlunun mənə çəkdiyi videonun saatları da var ki, bax saat 3 saat eləndi. Adil, burada bir dava yoxdur, görürsünüz. Və bu gün müstəntiq də var, faktik, vəkil də var. Bunlar insan faktorundan başqa. Həmçinin də saatlarla, WhatsApp üzərindən saatlarla videonun göndərilmə saatlar, tarixləri var. Ondan 2 saat qabaq. Və gördüyünüz kimi və orada da bazılarını düşünür ki, deyirlər ki, burada artıq təxribat olduğunu bilir və başlayırlar orada anama, bibimə, bacıma fiziki təsir eləməyə, təzyiq göstərməyə. Əllərində bəli videoda görsənir, o da görəcək, onu böyüksəz bir açıq şəkildə görsənir və anama şəkilləri də var onun, həm bədəndə yara izləri buraxmaqdan, həm də ki, yıxırlar yerə, vururlar başına, əlində bir dəmir kimi şlankdan möhkəm şlank alət olur, möhkəm olur, sanki dəmir yumşaq deyil, kalç kimi möhkəm olur. Onunla vururlar başına və mamamın başında beyin daxili travma olur. O travmada zədə olur da belə. Onun artıq biz dərhal ondan sonra biz məsləhətləşdik vəkillərimizlə hüquq şahslarına dedilər ki, bu artıq bir təxribatdır. Bunu dərhal ekspertiz rayon tibb məntəqəsinə zəngilin götürün. Biz təsəvvürlə rayon tibb məntəqəsinə getdik, bizi götürmədilər. Maraqlıdır. Tapşırıq var da götürmədilər. Və ekspert sərhəkim dedi ki, bu həmən vaxtda o Şirzad deyilən o polis rəisi rayonda iş başladı. Polis rəisi, bəli, həmin dövrə polis rəisi işləyir. Polis işləyirdi orada, bəli. Və anam da Toğuz rayonu xəstəxanaya götürmədilər. Dedilər, biz burada yoxuyuq, təsəvvür edin. Biz təcrübə... Bazar günü deyildi Şənanda. Bəlkə onu bəhanə ediblər. Ola bilər, bilmirəm, hər nəsə, yox, deyib, mən başqa yerdəyəm, axşam gələcəm. Bax, belə bir cəhid, belə axşam gələcəm. Bizə bildik ki, artıq götürsələr bilə artıq bu bizə bir oyun qurulubdur. Biz dərhal Gəncə şəhərinə götürdük. Anam, inan Allah, orada bir həftə xəstəxanada yatdı. Və həkim belə bir ağır zədə aldı. Ağır zədə, şəkilləri də var, onun videoları da var, şəkil. Hər çəkib saxlamış olar hamısı. Bədəndəki yaraların izləri, şəkillərin izləri, kənd camaat bizim həyətdə yığışır, onun videolarını göstərirəm. Sizə mən istəmirəm, anam video baxdı və onu pis olsun, baxsın, izləsin istəmirəm. Amma rəsmi rəy də almışıq. Xəstəxanadan ki, beyin başına vurulan zərbələr nəsə travma oldu. Və biz təsəvvürən biz nə edirik? Biz düşündük ki, bu bir təxribatdır və valideynlərlə polis rəisi müştərək işləyirlər. Bu fakt artıq. Bunu göstərsin, sübutdur bu. Və biz bu valideynləri məhkəməyə verək. Anama fiziki təsir elədiyi üçün. Və ona dedilər ki, hüquqşünaslar dedi ki, məhkəməyə verin, sübut üçün verin. Onlar heç nə eləməyəcəklər. Onlar arxasında duran qüvvələr imkan verməyəcək bunlara hər hansı bir cinayət işləsin. Çünki onların gözü qorxacaq onlar. Onlar imkan verməyəcəklər. Və doğrudan da belə də oldu. Biz onu məhkəməyə verdik ki, məhkəmə təyin olundu ki, burada heç bir yəni cinayət işi yoxdur. Artıq biz video lenti və video diski məhkəməyə təqdim etdikdən sonra qadın olan məhkəmə sədri onlar video görüntüyə baxdıqdan sonra ki, doğrudan da burada cinayət var. Ondan sonra deyirlər, həqiqətən burada cinayət əməli təşkili hadisələr var. Güya təzə cinayət işi açılacaq, araşdırılacaq. Siz təsəvvür edin 2020-ci ilin hələ də bir söhbət hələ də o söhbət hələ açıq qalıb cinayət işi. Bir il yarım heç baxan da yoxdur, eləyən də yoxdur. Yəni bunların hamısı doğrudan bizim düşündüyümüz artıq faktları qorudur ki, bu cinayət işindən valideynlərinin xəbəri olduğu faktları göstərir. Heç bir valideyn istəməz ki, bəli qızı bu hala düşsün. Amma düşünürük ki, biz valideynlərin bu cinayətlə bir hər hansı uzaqdan və yaxından əlaqəsi var düşünürük. Əks halda niyə polis rəisindən bu saxtalığa getsin? Əks halda niyə valideynlər yalan ifadələr versin?